Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 4 fevral 2022 yılın astroloji prognozlarını söyleyeceğim. Bugün bura redaksiyamıza gelende metroda talebeler yakınlaştı. Mənə kızlar da var idi, oğlanlar da var idi. Dediler, tanıdılar, dediler sizin kanalı daima izleyirik ve hamımız abunəsiyik. Çalışırıq ki, abunəçilər daha çox olsun, hətta deyir öz aramızda, yəni çox doğma münasibət bəslədilər. Dedilər, öz aramızda demişik ki, 200 minə çatdırmaq üçün əlimizdən gələni, yəni abunəçiləri 200 minə çatdırmaq üçün əlimizdən gələni eləyəcək, artıq 180 mini keçmişsiniz. İstəyirik insanlar axtarsın, tapsın, belə insanlara necə deyirlər, can qurban. Doğrudan da insanın niyə, nə vaxt məmnun olur, onun əməyi qiymətləndiriləndə, dəyər veriləndə, hətta qüsurların deyəndə, şəxsən mən beləyəm, həqiqi, argumentli, faktlarla bir yerdə qüsurları deyəndə deyənlər də var və onları dərhal aradan qaldırmağa çalışır. Çünki bu xarakter deyil ki, çətinlikdən dəyişəsən. Hansısa bir xətti qane eləmirsə kanalımızın, bir xətti qane eləmirsə kimlərisə, ziyalıları, ağla batan insanları təbii ki, onu biz dəyişməliyik. Yəni tirajımız, abunəçilərimiz 200 minə çatdı, çatmadı. Onsuz da fevral ayından sizlərə yeni layihələr, maraqlı belə deyim ki, proyektlər təqdim edəcəyik, eləməkdəyik hərçənd ki və inşallah bunu da şahid olacaqsınız. Yəni davamlı olacaq. Biz istəyirik ki, yəni insanlar, bizi izləyənlər daha çox olduqca daha ciddi, daha belə deyim ətraflı maşstablı işlər görməyə çalışırıq. Enerjimiz nə qədər yetirsə təbii ki, amma hər halda ən böyük hədəfimiz canlı yayım verməkdir. Ən böyük hədəfimiz yaxşı studiyamızın olmasıdır. Ən böyük hədəfimiz tək mən bir nəfərin kanalı kimi olmamasıdır ki, başqaları da gəlsin, başqa rubrikalarda, başqa çəkilişlərdə, amma o da təbii ki, biz kimi adamlara o imkan verilmir. Könüllü də bir ay, nə bilim, bir həftə kimsə işləyər, gedər. Çünki pul yox, para yox. Heç kim də fanatçasına indiki dövrdə xalqın xidmətində durmur. Birinci onun maddiyyatını fikirləşir ki, mən buradan nə qazanacam, nə eləyəcəm, yaxud da reklam nə olacaq. Amma hər halda çalışacaq ki, nələr eləyək. O canlı yayım olmasa da başqa layihələrimiz var, onu sizlərə təqdim eləyəcək. Yəni anons verirəm ki, öncədən bunları biləsiniz. 200 min olandan sonra da o bahalı videolar da onları sizlere təqdim edəcəyik inşallah. Hər halda 180 mindən artıq olan ordumuzu bu münasibətlə təbrik edirəm. İrəli və təbliğatda, paylaşmaqda, bəyənmədə yəqin ki aktiv olacaqsınız. Və keçək prognozları görək, astroloji mənzərə ayrı-ayrı bürclərə nə göstərir? 4 fevral. Qoç bürcü. Günün ümumi mənzərəsi düşərli görünür. Bu isə hər bir məsələdə şansların olacağını bildirir. Odur ki, aktivliyinizi artırmalısınız. Saat 17-dən sonra, yəni axşam saat 5-dən sonra bütün dəvətləri təxirə salın. İstər işgüzar olsun, istər qonaq. Buğa bürcü. Hər bir qərarda imanlı olmağa çalışın. Kimisə acılamaq, zəif tərəfindən vurmaq, passivlikdə günahlandırmaq olmaz. Ümumiyyətlə, bu doğru olan şey deyil, olmaz. Kimisə zəif tərəfini vurmaq, çünki hər birimizin zəif tərəfimiz var. Ümumiyyətlə, ünsiyyətdə bugün ədalət prinsiplərinə riayət etməyiniz daha yaxşı olar. Əkizlər bürcü, gələcək üçün nəzərdə tutduğunuz planları indidən götür-qoy etməlisiniz, xüsusən də səhər saat 11-dən sonra. Bu istiqamətdə müəyyən məsləhətləşmələr də aparmaq olar. İşdən sonra sevgi görüşləri səmərəlidir. İşdən sonra deyəndə adətən 6-dan sonraya düşəndə belə yazılır. Kimsə işləmirsə dəxli yoxdur. Yəni axşam 6-dan sonra sevdiyiniz adamla görüşməyiniz sizə rahatlıq verəcək. Xərçəng bürcü. Hər bir hərəkətinizi tənzimləməyə çalışın. Xüsusən də həmkarlarınızla münasibətdə mülayim olun. Əks təqdirdə saat 12-16 aralığında, yəni 12-dən 4-ə qədər olan müddətdə qalmaqalla üzləşməli olacaqsınız. Gün ərzində çalışın ki, savab işlərinizin sayını artırasınız. Şir bürcü. Fəaliyyət istiqamətində tənbəlliyi bir kənara atıb aktivliyinizi artırın. Ətrafınızda olanları başa düşməyə çalışın. Ola bilsin ki, gün ərzində müəyyən gəlir də əldə edəsiniz.
Əsas odur ki, getdiyiniz yolda, tutduğunuz xəttdə inamlı olasınız, hünərli olasınız, cəsarətli olasınız. Təbii ki, bir də ədalətdir. Qız bürcü. Hansısa yeni işlərə başlamaq, uzaq yola çıxmaq, riskli pul sövdələşmələri aparmaq bugün üçün o qədər də müsbət deyil. Çünki bugün daxili enerjiniz yalnız gündəlik qayğılarınızla məşğul olmağa yetəcək. Bəzən olur. Təbii ki, hər kəs istəyir və bu proqnozda pis başa düşməsin. Astroloji göstəricilər iç potensialınızın o qədər aktiv olmadığını göstərəndə məcburuq başqa, hara gücünüz çalsa ora yönəldək. Amma o deyilən istiqamətdə təbii ki, ayrı-ayrı qız bürcləri bəlkə də o aktiv olan artıq işi köklü şəkildə həll etməyə yaxın olanlara aid deyil. Amma orta statistik insanlar üçün daha çox kəsim üçün bax, bu proqnoz özünü real göstərir. Tərəzi bürcü. Bugündən qış fəslinin uğurlu zaman kəsiyinə daxil olacaqsınız. O axsaqqallar demiş ki, vay dədə vay, dekabrın 22-si başlayıb, yanvarın 22-si keçib artıq bir ay, ay yarım belə deyək, ay qışın ortasıdır, amma sizin qış fəslinin uğurlu zamanı hələ indi gəlir. Yəni, indiyə qədər yaxşı keçibsə nə gözəl, indən sonra demək daha yaxşı keçəcək. Yəni, uğurlu zaman kəsiyinə qış fəslinin daxil olacaqsınız. Odur ki, donub qalan bütün planlarınızı hərəkətə gətirməlisiniz. Buna inanmalısınız. Tək əldən səsin çıxmadığını da nəzərə alın. Yəni, bəzi məqamlarda kimlərinsə köməyindən yararlanın. Əqrəb bürcü. Gün boyu heç nədən çəkinməyin. Əmin olun ki, qarşınızda duran bütün maniyələri dəf etməyə gücünüz yetəcək. Bir şərtlə ki, günaha batmayasınız, yəni zərərli, Allah xoş getməyən işləri görməyəsiniz. Saat 16-dan sonra, yəni axşama doğru saat 4-dən sonra bir neçə yeniliklə rastlaşacaqsınız. Ox atan bürcü. İş rejimi imkan versə, fəaliyyətə ara verib, mübarək insanlara, müqəddəs ziyarətgahlara, nə bilim, dünyadan getmiş insanlara, qəbirlərinə, insanların qəbirlərinə baş çəkməyiniz çox yaxşı olar. Çünki bugün ümumiyyətlə keçmişdən gələn, biraz o insanın ruhsal halına uyğun olan hərəkətlərə yol vermək, xüsusən də ziyarət eləmək daha münasib görünür sizə. Axşama yaxın isə bir neçə yeniliyin iştirakçısı olacaqsınız. Gün ərzində əşyalarınızı qorumağınızda məsləhət görülür. Oğlaq bürcü. Ətrafınızda baş verən hadisələrin məcrasından çıxması ovqatınızı aşağı salmamalıdır. Axı həyatın enişi də yoxuşu da labüddür. Əsas planlarınızı isə günün ikinci yarısına saxlayın. Bax, üçün yarısından axşam saat 9-a qədər qızıl dövrdür sizin üçün, gərək bundan yararlanasınız. Su tökən bürcü. Əgər daxili orqanlarınız qaydasındadırsa, qripdən uzaqsınızsa, gün ərzində hər hansı problemlə üzləşməyəcəksiniz. Çünki bunlar sizin enerjinizi azaldan amillərdir. Əgər bunlar yoxdursa, necə deyərlər, kef eləyin. Risk tələb edən məsələlərdə etibarlı dostlarınıza arxayın ola bilərsiniz. Balıqlar bürcü. Nahara qədər ətrafınızda baş verənlər ovqatınıza müsbət təsir göstərməyə bilər. Nahara qədər, yəni gün ortaya qədər. Buna baxmayaraq təmkinli olsanız, həmin o xəta sovuşacaq. Saat 15-dən sonra isə maraqlı təkliflər gözlənir. Elə təkliflərdir ki, bunu siz bəlkə də həftələrdir, aylardır gözləyirsiniz. Artıq bugün o donmuş və gözlədiyiniz təkliflər hərəkətə gələcək. Siz də gərək buna müvafiq olaraq aktiv olasınız, hərəkətdə olasınız. Məndən isə bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.